Əlimyandı qiymətə satılan şəxsi tikili, geniş həyətli həyət evi təqdim etməyə gəlmişiksə, uzun illər öncə şəxsi istifadəyə tikilmiş dədə-baba evidir. Geniş ölçüdə həyəti var, rahatlıqla 3 avtomobil daxil olur, əlavə yeri qalır. Üstü bağlı, belə bir naveslə bağlanmış həyəti var. Yerdən 4 daş kürsülüdür. Daxil olaq, evin içərisi ilə tanış olaq. Giriş giriş hissəsi var. Sağ tərəfdə yerləşir mətbəx, mətbəx mebeli quraşdırılıb hazır vəziyyətdədir. Qoşa daşla inşa edilibdir. Sanuzelin təqdim ediyim aksesuarlar hər biri quraşdırılıb tam hazır vəziyyətdədir. Bütün kommunallar mövcuddur. Qaz su işıq xətti daimidir. Mərkəzi kanalizasiya sistemidir. Belə bir geniş ölçüdə birinci yataq otağı. Otaqların ölçüləri həqiqətən də çox genişdir. Sol tərəfdə növbəti belə bir ikinci yataq otağı, isitmə sistemi kombidir. Sistem çəkilib hazır vəziyyətdədir. Son olaraq evimizin geniş ölçüdə belə bir qonaq otağı. Qiymət cəmi 68 min manat. Real alıcı endirim olacaq. Sizin də satışda əmlakınız və mülkünüz varsa bizə müraciət edə bilərsiniz. Tezliklə satışına nail olarıq. Təşəkkürlər.